Salam dostlar, Techland Media'dasınız. Bugün benim size növbətli icmal rubrikamızı təqdim edirik. İcmalımızda isə Samsung Galaxy Z Flip modelidir. Həvəslə gözlədiyimiz və axır ki Techland Media'nın əlinə düşən Samsung Galaxy Z Flip modelidir bu icmalımızda. İlk olaraq həmişəki kimi unboxing eləyək. Görək korobkanın daxilində nələr var dostlar. İlk olaraq smartfonumuzu görürük. Smartfonumuz plonkadadır. Yeni telefondur. Qeyd edim ki, smartfonumuza Optimum elektronik şəbəkəsi təqdim edib və buna görə onlara təşəkkürlərimizi bildiririk. İndi smartfonumuzu yandıraq. Budur, Samsung Galaxy Z Flip. İstəyirəm sizə smartfonun əyilmə tərəfini göstəreyim ki, görəsiniz. Bu Galaxy-nin əyilə bilən smartfonlar arasında artıq ikincisidir. Smartfon Galaxy Fold idi. Ancaq o qədər də uğurlu olmamışdı. Çünki bu hissədən başlayaraq artıq smartfonun ekranda problemlər yaranmağa başlamışdı. Hələlik smartfonu qoyaq qırağa və korobka ilə davam edək. Bizim qutu ilə. Demək, kutunun daxilində smartfondan əlavə fast charging dəstəkləyən belə bir adapterimiz var. Samsung-un ənənəvi adapteridir, 2 amperlikdir. Daha sonra burada keçid, yəni USB Type-C, micro USB keçidləri var. Kabel, USB Type-C kabel və Samsung-un bir neçə il əvvəl əldə elədiyi AKG şirkətidir ki, artıq Samsung-un bütün flagman modelləri bu qulaqçıqlardan gəlir. Bu qədər qutu haqqında. İndi isə keçək smartfona. Smartfonun əsas özəllikləri haqqında danışmaq istəyirəm. İlk özəlliyi əlbəttə ki, onun əyilə bilən konfiqurasiyasıdır. Əyilə bilən konfiqurasiya dedikdə 3 ümumi vəziyyət nəzərdə tutulub. Bir, onun bağlı halda. Bağlı halda balaca bir ekran görsənir burada və bu balaca ekranda siz saat, ayın tarixi və smartfonun şarjı haqqında məlumat ala bilərsiniz və əlbəttə ki, bunun digər məqsədləri, məsələn, film baxmaq üçün istifadə edə bilməyəcəksiniz. Daha sonraki istifadə halı onun bu cür yarım bağlı halıdır ki, bu hissədə siz məsələn hansısa bir kol edirsiniz, aşağı hissədə isə kiməsə mesaj yazırsınız, bu da mümkündür. İkinci halı isə onun tam açıq ekranıdır ki, bu ekran 6.7 düyümdür və 21.9.9-a olan qətnamədədir. Ekranı görə bilərsiniz, çox işıqlıdır, parıltısı yaxşı vəziyyətdədir və qeyd edim ki, ekran AMOLED-dir. Keçək smartfonun zahiri görünüşünə. Aşağı hissədə biz USB Type-C girişi və bir speaker görürük. Sağ hissədə səsi azaldıb artırmaq üçün düymələr və həmçinin də bir kilit düyməsi vardır. Bu kilit düyməsi həm də barmaq izi skaneri rolunu da oynayır. Arxa hissədə biz 2 kamera görürük və əlbəttə ki, bayaq da vurguladığımız 1 düymlük kiçik ekran. Bir də smartfonun kameraları haqqında danışaq. Smartfon arxa hissədə 2-12 megapiksellik kameralar təşkil olunur. Bir kamerası sadə, ikinci isə ultra wide'dir. Ön hissədə isə smartfonun 10 megapiksellik kamerası var ki, sizə gündəlik çəkilişlərdə bəs edəcək. Gəlin smartfonun daxili hardware haqqında danışaq. Smartfon Qualcomm Snapdragon 855 Plus prosesori ilə təchiz olunur. Həmçində 256 GB yaddaşı var. Qeyd edeyim ki, siz əlavə yaddaş istifadə edə bilməyəcəksiniz, çünki microSD kart yeri yoxdur. Smartfonun 3300 mAh batareyası var. Bu qədər də böyük göstərici deyil. Ancaq sürətli və naqilsiz şarj bunu kompensasiya edir. Həmçinin qeyd edim ki, smartfonda reversive şarj texnologiyası var ki, siz digər smartfonda enerji əldə edə bilərsiniz. Samsung Galaxy Z Flip modeli ümumilikdə 3 rəngdə təqdim olunur. Black, Gold və Purple rənglərində. Bu rənglərdə smartfonları əldə etmək üçün Optimal elektronik mağazalar şəbəkəsinə yaxınlaşaraq smartfonu əldə edə bilərsiniz. Təşəkkür edirik. Növbəti icmallarda görüşərik.